Şəkidə Bəxtiyar Vahabzadənin ev muzeyində görkəmli jurnalist, yazar, Azərbaycan Yazıçılar Birliyinin Şəki bölgə filialının ilk sədri olmuş Teymur Xəlilovun xatirəsinə həsr edilmiş tədbir keçirilib. Qonaqlar ilk öncə Bəxtiyar Vahabzadənin ev muzeyi ilə tanış olublar. Ardınca rəsmi hissədə çıxış edənlər Teymur Xəlilovla bağlı xatirələrini bölüşüb, onun bacarıqlı jurnalist, istedadlı yazıçı olduğunu vurğulayıblar. Bütün şəklin aşağı sağda Teymur müəllim mənəvi cəhətdən ideal adam olub. Teymur müəllim bir məmur olaraq bütün şəki məmurlarına nümunə olur özünün mənəvi təmizliyi ilə, insanlığı ilə həmişə çalışıb ki bütün insanlara bacardığı köməyi etsin. Bəxtiyar Vahabzadə dünyasına ən yaxın şəxsiyyətlərdən biri, ən yaxın ziyalılardan biri olan Tehmur Xəlilova Bəxtiyar Vabzadə bir çox mətbuat səhifələrində, ə, xatirələrində ə, çox geniş yer vermişdi. Biz də Bəxtiyar Vabzadənin ev muzeyi olaraq istəyirik ki, Bəxtiyar dünyasına yaxın ziyalıların doğum gününü, anım gününü, xatirə gününü muzeydə çəkirər.